Selamlar. Bugün ben sizle Nvidia GT 220'nin kutusunu açacak. Görək içindən neler çıxır. Gigabyte modelli bir video kartıdır. Üzerinde DDR3 1 GB. DDR3 1 GB RAM. 128 bit ara birimi istifadə edir. İçərisindən görək neler çıxır. Açdıqda ilk növbədə bizə gigabaytın bir driver diski, sürətli qurulum qaydaları və video kartanın özü çıxır. Video kartanın özü belə bir modeldir. PCI Express 3.0 dəstəkləyir. Giriş çıxış olaraq isə bir ədəd mini HDMI, bir ədəd VGA və bir ədəd DVI portu üstündə var və əlavə heç bir giriş-çıxış portları yoxdur və karapkasının içi tamamilə boşaldı. Nvidia GT 220. Mən izlədiyiniz üçün təşəkkür edirəm.